Ay yerin peykidir. Bir planetinin bir peyki vardır ki, o da aydır. Biz aya tez-tez baxırıq. Onun kürə şəkilli olduğu yerdə aydı gözlə yaxşı görünür. Bizə elə gəlir ki, ayda böyüklüyünə görə günəş boydadır. Həqiqətdə isə ay günəşdən çox-çox kiçikdir. Ay yerdən də çox balacadır. Onun diametri yerin diametrindən təqribən 4 dəfə kiçikdir. Sual olunar. Bəs nə üçün? Biz günəşlə ayın ölçülərindəki bu qədər böyük fərqi görmürük. Ona görə ki, günəşlə yer arasındakı 150 milyon kilometr məsafə var. Halbuki yerlə ay arasında məsafə cəmi 384 min kilometrdir. Əgər siz bu rəqəmlərin köməyi ilə ayın günəşə nisbətən yerə neçə dəfə yaxın olduğunu hesablaya tapsanız, sualın cavabı sizə aydın olar. Yer planeti kimi ay da özündən işıq saçmır. Amma biz onu çox vaxt işıqlı görürük. Bu günəşin şüalarıdır. Ay səthinə düşən bu işıq oradan əks olduğu üçün biz onu görürük. Günəşin ay səthinə işıqlandırması dərəcəsindən asılı olaraq biz ayı gah yarım kürə, gah da oran şəklində görürük. Bunlar ancaq ayın müxtəlif döv formalardır. Buna ayın səfhələri deyilir. Ayda həyat yoxdur. Bunun başlıca səbəb orada atmosferin olmaması. Ayda cazibə yerdəkinə 6 dəfə azdır. Ona görə də ay öz ətrafında havanın və su buxarının səciklərini tutub saxlaya bilmir. Buna ayın ətrafında uçub dolanmış və onun yerdən görülməyən qaranlıq, arxa tərəfinin şəklini çəkmiş sivil avtomat stansiyalar aya uçmuş Amerika astronavtları sübut etmişdir. Sual və tapşırıqlar 1. Ay nə üçün zəif işıq saçır? 2. Ayda həyatın olmaması nə ilə əlaqədardır?